Salam, mərbəhətniz xeyir olsun. Dövlətimiz və xalqımız, Allah təala hər birimizi Azərbaycanı, Türkiyəmizi qorusun. Amin. Bu günlər 8 mart ayının 8-i, xanımlar bayramıdır. 8 mart bayramıdır. Mən də fürsətdən istifadə edib başlıq Azərbaycanımızın birinci xanımı olan Mehriban Əliyev olmaqlə bütün Azərbaycan xanımlarımı, bütün dünyada yaşayan analarımızı, bacılarımızı, türk xanımlarımızı hər birini 8 mart bayramını təbrik edirəm. 100 yaşayın, Allah təala başınızdan biz çüçük əsirəməsin. Canınız sağ olsun. Və peyğəmbərlərimiz də bu lut cənnət analar ayaq altındadır. O, o analar ayaq altında cənnət olur çünki o analar birinci həyat yoldaşlarının qadrını bilsin, övladlarının qadrını bilsin və cəmiyyətə, dövlətə, xalqa fayda verən, xeyir edən bir xanımlar olsun. Onda cənnət analar ayaq altında ola bilər. Və mart ayı çox gözəl aydır, bayramlar ayıdır, birsə kərcəmbələr gəlir. Novruz bayramı gəlir və oruçluq ayı gəlir. Bütün insanlar bəndələr Allahın qapısında bağışlanmağa gedəcək. Baylar bağışlanacaq və bu oruçluq ayında, bu aylarda insanlar həm Allahın qapısına bağışlanmağa gedəcək, həm də ki bir-birini əl tutmalıdı, kömək əməliydi, yaxşılıq əməliydi. Şə Allahdə günahların bağışlan. Əl tutmalıdı, xeyir görməliydi. Və ümidmdir bütün dünyada müharibə edən Abruha ölkələrinə demək istəyirəm ki, bütün dünyada müharibə edən Abruha ölkələrinə bəsfirə müharibələri saxlayın, bu dincə halını qırmayın. Allahdan qorxun. Allah sizi cəzalandıracaq. Hər şeyə görür. Allah bütün pisliyin, yaxşılığın hamısını görür. Muhalibələri qutun qoyun. Çox sağ olun. Bir daha xanımlarımı da təbrik edirəm. Var olun.